Hər kəsə salamlar dostlar, xoş gördük sizləri. Bu gün sizlər üçün gördüyünüz bu gözəl sobada makaron edəcəm. Bunun üçün isə gördüyünüz kimi mən suyumu qaynatmışam. Suyuma duz əlavə edirəm və yağ və makaron əlavə edib süzürəm. Biraz diri süzəcəm. Süzdükdən sonra isə keçəcəm soğanğımı qovurmağa. Makaronum qaynayır. Biraz diri süzmək lazımdır. Və soğanımı da gördüyünüz kimi qovururam, tomat əlavə edirəm və ət əlavə edirəm. İstəsəniz toyuq sinəsi ilə də edə bilərsiniz. Heç bir fərqi yoxdur, ikisi də dadlı alınır. Və əsas olan bir şey var ki, beşamel sos bunu etmək lazımdır ki, hamısı birlikdə sobada çox dadlı alınacaq. Başımın əsəsi üçün gördüyünüz kərə yağını əritdim. Sulu yağ azca qatdım və un qatıram, qovururam və çırpıcı ilə süd əlavə edə-edə çırpacağam yaxşı-yaxşı. Gördüyünüz kimi duz da əlavə edirəm və qarışdıraq qarışdıraq atlaşana qədər bişirirəm və bir kənara qoyuram. Hamısını bişirib bitirdikdən sonra isə birləşdirəcəm. Makaronla beşamel sos üzərinə tökürəm. Biraz çətin ola bilər. İstəsəniz beşamel sosla makaronu qarışdırın, sadəcə tavaya yayın, o da olar. Sonra isə biraz sarı pendir səpəcəm, daha sonra qıymə üzərinə tökəcəm və yenə də bir qatda makaron tökəcəm və ən əsası üzərinə beşamel sous saxlayın ki, üzərinə təkrar beşamel sous töküb qeymə artıq tökməyəcək, sadəcə ortasına tökəcək qeyməni. Görürsüz, mən sarı pendir də tökdüm, qeymə də ortasına tökürəm, üzərinə təkrar makaron tökəcəm və beşamel sous töküb sarı pendir töküb sobaya verəcəm qiyməni yaxşı-yaxşı yayıram və ikinci qat məkoronumu başlayıram düzməyəm. Biraz da beşamel sosla e, makaronun üzərinə beşamel sosla biraz da yayıram və daha sonra isə sarı pendir səpirəm. Sobaya 250 dərəcədə alt üst qızarana qədər bişirəcəm. İnanın dadına doymayacaqsınız. Çox ləzzətli olur, çox gözəl olur. Bir az əlbəttə kalorisi yüksək qrama ara sıra belə dadlarla özümüzü ağzımızın ağız, dadını dəyişə bilərik. Hər kəsə uğurlar olsun. Kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Təşəkkür edirəm.